Müğənni Xatirə İslam yeni görüntüləri ilə gündəm olub. Qalay News xəbər verir ki, toylardan birində sevilən mahnılarını səsləndirən sənətçi pul yağışına tutulub. İfaçının bu görüntüləri qonşu ölkə Gürcüstandakı toylardan birində lentə alınıb. Müğənni həmin videonu sosial şəbəkədə izləyiciləri ilə bölüşüb. Görüntülər sosial şəbəkədə müzakirələrə səbəb olub. Qalay News sənətçinin sözü gedən videosunu təqdim edir.